Hər kəsi salamlayıram. Sizinlə mən Samir Mirzaoğluyam. Mən sizə kompüter proqramlarının və xarici dillərin öyrənilməsində ən qabaqcıl metodlardan istifadə edərək video dərslərin hazırlanmasında ixtisaslaşmış West Group şirkətinin növbəti video dərsliyini təqdim edirəm. Əldə etdiyiniz bu video dərslik sizə Microsoft Excel 2010 proqramını öyrənməyə imkan yaradır. Bildiyiniz kimi, Microsoft Excel 2010 proqramı Microsoft Office 2010 paketinə daxil olan ən maraqlı və geniş tətbiqi sahələri olan bir proqramdır. Proqramın maraqlı tərəfləri sənədin tərtibatı, işin avtomatikləşdirilməsi, çoxlu sayda hesablama imkanlarının olmasıdır. Müəmmalı tərəfi isə ondadır ki, proqramın bu qədər zəngin yönlərinin olmasına baxmayaraq, istifadəçilər onun çox az imkanlarından istifadə edirlər. Dediyimiz kimi, proqramın imkanları çox genişdir. Sadə cədvəllərin yaradılmasından tutmuş, diaqramların yaradılması və mürəkkəb hesablamaların aparılmasına qədər. Ümumiyyətlə, Excel proqramı elektron cədvəl proqramları silsiləsinə aiddir. Bugün bu kateqoriyadan olan proqramlar çoxdur. Amma sizə əmin edə bilərəm ki, Excel proqramı bunların içərisində istifadəsinə görə və imkanlarının zənginliyinə görə ən məşhurudur. Bu proqramın ən inkişaf etmiş tərəfi onun rəqəmlər üzərində müxtəlif formalarda apardığı hesablamalardır. Amma buna baxmayaraq, bu proqramın köməyi ilə həm də rəqəmlərə aid olmayan məlumatların üzərində də əməliyyatlar aparmaq olar. Misal üçün, bu kimi əməliyyatları sıralayaq. Diaqramların yaradılması, siyahının təşkil edilməsi, digər tip məlumatlarla iş, rəsm və sxemlərin yaradılması və s. Adətən proqramın yeni versiyası istifadəçilərə təqdim edildikdə, o yeni funksiyalar və imkanlarla özündən əvvəl gələn versiyadan fərqlənir. Bu versiyada da yeniliklər çox olmasa da vardır. Hansılar haqqında ki, sizinlə danışacağıq. Və biz sizinlə diskdə olan bütün video dərslərə bir-bir baxaraq, praktik şəkildə göstərilən dərslərdə həm köhnə funksiyalarla, həm də yeni funksiyalarla, yəni bir sözlə proqramın bütün incəlikləri ilə yaxından tanış olacağıq. Həm də bu video dərsliyi əldə etməklə siz evdən çıxmadan istənilən vaxtda və Azərbaycan dilində proqramı öyrənmək imkanı əldə edirsiniz. Həm də diski əldə etməklə nəinki özünüz, sizinlə bərabər həm də yaxınlarınız da bu proqramlara yiyələnəcəklər. Siz də müasir dünyanın imkanlarından istifadə edin. Odur ki, sizə Microsoft Excel 2010 proqramının öyrənilməsində uğurlar arzulayıram.